Sumqayıt Şəhər Gənclər və İdman Baş İdarəsinin təşkilatçılığı ilə Təhsil Respublika İdman Mərkəzi Sumqayıt Şəhər 1 nömrəli ixtisaslaşdırılmış olimpiya ehtiyatları Uşaq Gənclər İdman Şahmat Məktəbinin stadionunda 18 oktyabr müstəqillik gününə və Sumqayıt Şəhərinin 70 illik yubileyinə həsr edilmiş idman növləri üzrə festival və rəsm sərgisi keçirilib. Öncə tədbir iştirakçıları və qonaqlar şəhərin müxtəlif sahələrini təmsil edən yeniyetmə və gənclərin əl işlərindən ibarət rəsm sərgisinə baxış keçiriblər. Müəlliflərə baş idarənin fəxri fərmanı və hədiyələri təqdim edilib. Tədbirin açılış mərasimində çıxış edən baş idarənin rəisi Elgün Hümbətov, ümumili lider Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi dövrlərdə bədən tərbiyəsi və idmanın inkişafına xüsusi diqqət yetirildiyini, bu sahənin dövlət siyasətinin prioritetlərindən birinə çevrildiyini, müstəqil Azərbaycanın idman ölkəsi kimi beynəlxalq aləmdə tanınması və olimpiya hərəkatına qoşulmasını qeyd edib. Prezident İlham Əliyevin həyata keçirdiyi uğurlu dövlət siyasəti nəticəsində Respublikamızın hər yerində olduğu kimi Sumqayıt şəhərində də bir sıra mühüm layihələrin həyata keçirildiyini diqqətə çatdırıb. Digər çıxış edənlər Azərbaycan Respublikasının əməkdar bədən tərbiyəsi və idman xadimi Əhməddin Rəcəbli, Azərbaycan Respublikasının əməkdar məşqçisi Mirağa Qiyasov, əməkdar bədən tərbiyəsi və idman xadimi Məmməd Eyvazov, Qarabağ müharibəsi əlilləri veteranları və Şəhid Ailələri İctimai Birliyinin Sumqayıt Şəhər Şöbəsinin sədri Tərlan Hacızadə tədbir iştirakçılarına uğurlar arzulayıblar. Əsası ümumillərimiz Heydərov tərəfindən qoyulan dövlət gənclər siyasəti bu günləri möhtərəm prezidentimiz Cənab İlham Əliyev tərəfindən uğurla həyata keçirilir. Bugünkü tədbirin keçirilməsi də bilirsiniz ki, qarşıdan dövlət müstəqilliyimizin 28-ci ili yaxınlaşır. Bununla əlaqədar olaraq İdman Gənclər Baş İdarəsi tərəfindən kütləvi yarışlar təşkil olunur və bu yarışlarda da ən başlıca məqsəd 2017-2021-ci illəri əhatə edən Azərbaycan gəncliyi dövlət proqramına öz deməli gənclərin asudə vaxtının səmərəli təşkil olunması və gənclərin daha da birlik və bərabərlik ətrafında birləşdirilməsindən ibarətdir. Azərbaycan gəncliyinə göstərilən bu diqqət və qayğıya görə Milli Olimpiya Komitəsinin prezidenti, Azərbaycan Respublikasının prezidenti, gənclərin himayədarı olan Möhtərəm Prezidentimiz Cənab İlham Əliyevə öz dərin təşəkkürümü bildirirəm. Müstəqillik günü münasibəti ilə və bütün xalqımızı təbrik edirəm. Bu idman festivalı doğrudan da gözəl bir tədbirdir. Gənclərə, yeniyetmələrə, idmançılara bir nümunədir və bunun ardıcıl olaraq keçirilməsini arzu edirəm. Gülbahar Ülkər, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.